Babək. Nə deyirdi o cındırınız? Dedim yana əri gəldi, əlci gildi, əri idi neyi. Hə bəy nə əşk tapdı, oyun gəldi, oynadı yalanma. Ustam, Babək o akşam sevinci nə deyilmişdi, deyil o Əli bəy çıxışına, deyil Əli kəlimi getsin. Cındırın kızına dedim ki, orada. Dedim, sizin cəhbəsələ nefret eləsinizdə, cəhbəsələ sizi çox istəyir belə. Deyil, bizim cəhbəsələndən şeyimiz yoxdur. Əli Kərimlə. Elə bir Əli Kərimi qayırıb, bunu qayırıb pulum verməyib. Sonra əri gəldi, ərdi nədir o gidən? Ərfəs onu açıqlı məsul. Girdi bəy, nə olub, nəmləməmiz, oynadı mənim, rədd oldu. O imkan vermədi. Salam, salam, sabahın xeyri abi, nətər? Ha, oturmuşdur. Oşun, bunlar gəldilər, oturdular, gəldilər. Ha, mən istəmirdim, ya, mən oturmaq. Onun üçün bir yerdə çatırdı bizdən. Nizat deyəsən, gətirdi, oturturdu bizdə onları. Oxşun. Əli bəy çıxış eləyəndi ki, çıxış eləməyə gələndi, tam adı qayıtdı ki. Əli bəy gəlir. Onlar da başladılar, ha ha ha, hi hi. Gülüşməyə. Sevinç başladı ki, əli gəlməsin, əli getsin. Yığıb bizi boğaza. İslam başladı bambırlıq eləməyə. O İslam şıxarı yoxdur. Oğraş. O. Əli bəy, mən sizin getməyəcəyim, tərəfdarıyam, istifa verin, gedin. Yəni, nəni, cındır-cındır danışırdım. Əsəbləşdim ki, belə. Ətələr İslamdır, orada onu mənə deyəcək, gün İslamdır, belə, o İslamın ağzını qaşıyardım orada, kütüyün. Mənə niyə demədin orada İslamdır, sən sevindi dedin, mən sevincə dedim. Niyə Əli nəslüzü şey eləyib, nəs eləyib, şərəfsizdən bunları bezdirib. Yox, gələk Natıq Cəfərli İlqar kimi şərəfsiz deyilir, bunlar da orada basa qınatdan zatdan yiyək, it yalı yiyələr.